Salam əziz izləyicilərim. Bugün sizə Zabratın çox gözəl yerində, yola yaxın, 2 sot yarım torpağın içində yerləşən 4 otaq 135 kvadrat metr olan yaşayışını bu mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz çox gözəl evdir. Cütdaşlar inşa olunub, tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Evin böyrünə keçməyə yeri var. Sənəti kupçadır. Əzizlərim, evimiz əşya ilə satılır. Yerdən 9 daş kürsülüdür. Keyfiyyətlə tikilmiş evdir. Burada gördüyünüz, bax bu, burdan dama xod var ki, evin üstünə çıxıb çardağa əl atdıq şeyləri yığmaq olar. İndi isə gəlin evimizlə tanış olaq. Bura evimizin dəhlizidir. Giriş hissəsidir. Bura qonaq otağı. Qeyd etdiyim kimi, əzizlərim, ev əşyalı satılır. Qiyməti 95 min manat, sənəti qubcadır. Bura bir yataq otağı. Bura sanuzel. Bura ailə yataq otağı. Bura yenə bir ailə otağı. Bura isə bizim mətbəximiz. Əzizlərim, qeyd etdim, evin qiyməti 95 min manatdır. Sənəti qubçadır. Əziz izləyicilərim, mənim sevimli izləyicilərim, bir də sizə rica edirəm. Mənim hər çatışmayan işlərimi oraya yazmayın. Dinə yazırsınız, corabın dabanız. Dabarı sökülüb. Ay bala, mənim gəlinim mənə çox gözəl nəzarət edir. Mən sadəcə olaraq, bax, baxın baba, burada baxın, baxın, yenə su düşüb. Görürsünüz, bax, mən corabın boğazını kəsirəm. Çünki o ayağımı sıxması sıxanda narahat olam. Ona görə də boşalıb sürüşüb gedib ora. Nə var ki orada? Allah eləməsin, birdən qocarmadan bir yerim açıq qalar, siz bilirsiniz nələr yazarsınız. İndi bir siz mənə yaşa çatın, görək bir o yazanlar, siz necə olasınız? Allah sizi qorusun, yenə pis yazanlar, yaxşı yazanlar, hamımıza təşəkkür eləm, amma çalışın, yaxşı yazın. Çünki mən hər kəs necə yazırsa, onda o cavab verəcəm özünə. Öpürəm hamınızı.